Azərbaycanın beynəlxalq təşkilatlara sədrliyi özünə məxsusluğu ilə seçilir. Bura həm təsisatın daxilində üzv ölkələrin əməkdaşlığını dərinləşdirmək, həm də onun nüfuzunun qlobal miqyasda artırılması daxildir. Qoşulmama hərəkatına sədrliyi dövrünü bu kontekstdə uğur hekayəsi kimi qiymətləndirmək olar. 40-dan çox ölkənin parlament nümayəndəyəti, 9 beynəlxalq parlament təşkilatının təmsilçiləri hərəkatın parlament şəbəkəsinin Bakı konferansında bir araya gəlir. Bu konferans iştirakçıları arasında olmaq, parlamentarlar arasında şəbəkələşməyə, qoşulmama hərəkatına üzv ölkələrin siyasətinə öz tövbəsini verəcək. Biz ölkələr arasında münaqişə olmasını istəmirik, sülh yaratmaq istəyirik. Ümidvarıq ki, parlament üzvləri kollektiv şəkildə qoşulmama hərəkatına əlavə dəstək verəcək. Azərbaycan qoşulmama hərəkatına sədrlik dövrünə başlayanda qlobal çağırış pandemiya ilə üzləşdi. Davranışın özəlliyi ondan ibarət oldu ki, bu çağırış imkana çevrildi. Qoşulmama hərəkatının sədri Prezident İlham Əliyevin təşəbbüsü ilə təmas qrupunun zirvə toplantısı təşkil olundu. Üzv ölkələrin əsas humanitar və tibbi ehtiyaclarına dair vahid məlumat bazası yaradıldı. BMT Baş Assambleyasının xüsusi sessiyası çağırıldı. BMT'nin İnsan Hüquqları Şurası tərəfindən bütün ölkələr üçün COVID-19 əleyhinə peyvəndlərə bərabər, məqbul qiymətə, vaxtında və universal əlçatanlığın təmin edilməsi haqqında qətnamə qəbul edildi. Qoşulmama hərəkatı məndə çox böyük təsirat yaradıb. Çünki bu, sülh naminə hərəkatdır. Dünyadakı münaqişələrə qoşulmama hərəkatıdır. Bu təşkilat ona görə əhəmiyyətlidir ki, dünyanın gələcəyi olacaq. Biz dünyada çoxsaylı münaqişələrin şahidi olduq. Bu təşkilatın həll yolları tapmaq üçün hərəkətə keçməsinin vaxtı çatıb. Bugün ona görə vacib gündür ki, bütün üzvlər dünyadakı vəziyyətə yenidən nəzər salmaq, münaqişələrlə bağlı təcili tədbirlər görmək, həll yolları tapmaq və bu münaqişələrə son qoymaq üçün bir araya gəliblər. Biz bu gözəl təşkilatçılığa görə Azərbaycan tərəfinə təşəkkür edirik. Qoşulmama hərəkatının fəaliyyətinə dəstəyini alqışlayırıq. Bu konfransın təşkili Azərbaycanın növbəti uğurudur. Azərbaycan prezidentinə bu təşəbbüsünə, beynəlxalq problemlərin həllinə göstərdiyi dəstəyə görə təşəkkür edirik. Qoşulmama hərəkatı dünyada BMT-dən sonra üz sayına görə ikinci böyük təsisat. Burada fərqli ölkələr, fərqli maraqlar var. Bir sıra ölkələr arasında hətta ziddiyyətlər də mövcuddur. Azərbaycan isə bu platformada ortaq məxrəci aydın tapa bilir. 120 ölkəni bir araya gətirib bəyanatlar, kommunikelərdə konsensusun əldə edilməsi, BMT Baş Assambleyası, eyni zamanda İnsan Hüquqları Şurasında qətnamələrin qəbulu əsas göstəricilərdəndir. Venezuela üçün burada, Azərbaycanda olmaq çox böyük şərəfdir və əlbəttə ki, bu şəbəkənin yaranması Venezuela üçün çox mühüm bir rol oynayır. Düşünürəm ki, bu şəbəkənin yaranması tarixi bir hadisədir. Çünki burada parlamentin işləri haqqında mübadilə aparacağıq. Burada biz bu platformada çox tərəfliliyin prinsiplərini, dəyərlərini daha da irəli aparacağıq. Burada bu komitədə olmağa çox şadıq. Bu, bizim üçün şərəfdir. Çünki bu, bütün dünyada sülh və parlamentlər arasında əməkdaşlıq baxımından böyük əhəmiyyət kəsb edir. Düşünürəm ki, bu, əlaqələrin inkişafı baxımından irəliyə doğru çox yaxşı addımdır. Qoşulmama hərəkatının üzv ölkələrinin Azərbaycanın ədalətli mövqeyinə vətən müharibəsindən əvvəldə, müharibənin gedişatında da bir mənalı dəstək ifadə olundu. Tarixi qələbə isə təşkilatın təməlində duran bandun prinsiplərinin təntənəsi kimi çıxış edir. Qardaş ölkədə olmaqdan çox məmnunam. Pakistanla Azərbaycan arasında yaxşı əlaqələr var. Azərbaycan prezidentinin müdrik rəhbərliyi altında bugün bu konferans Bakıda keçirilir. Düşünürəm ki, bu dünyada birliyə müsbət təsir göstərəcək və biz burada iştirak etməkdən məmnunuq. Azərbaycan qoşulmama hərəkatına sədrliyi dövründə fəaliyyətə yeniliklər gətirdi. Gənclər şəbəkəsinin yaradılması, digər nüfuzlu beynəlxalq təşkilatlarla əlaqələrin qurulması və s. bu sıradadır.
Azərbaycanın qoşulmama hərəkatına sədirliyi dövründə təsisata gətirdiyi yeniliklərdən biri də parlament şəbəkəsinin təsis olunmasıdır. Prezident İlham Əliyevin təşəbbüsünün əməli işdə nəticəsini Bakı konferansının yekununda biləcəyik. President of the Republic of Azerbaijan, Mr. İlham Əliyev. Hörmətli xanımlar və cənablar, hörmətli qonaqlar, Azərbaycana xoş gəlmisiniz. Sizin hamınızı görməyə çox şadam. Ümidvaram ki, şəhərimizdə yaxşı vaxt keçirəcəksiniz. Bugün zənnimcə qoşulmama hərəkatının tarixində vacib bir tədbir keçirilir. Burada, Bakıda biz qoşulmama hərəkatının parlament şəbəkəsini yaradırıq. Həmrəylik və qarşılıqlı dəstəyin gücləndirilmə istiqamətində əlavə bir addım olan Azərbaycanın bu təşəbbüsünü dəstəklədiyinə görə qoşulma hərəkatına üzv olan dövlətlərə minnətdarlığımı bildirirəm. Azərbaycan parlamentinin 8 il ərzində sabiq bir üzvü olaraq, sizin sabiq həmkarınız olaraq, mən parlament diplomatiyasının və parlamentlərarası münasibətlərin necə əhəmiyyət kəsb etdiyini yaxşı bilirəm. Əminəm ki, parlament şəbəkəmiz yalnız ölkələrimiz arasında həmrəyliyə tövbə verməyəcək, eyni zamanda dünyanın müxtəlif parlament təşkilatları ilə sıx iş münasibətləri quracaq. Qoşulmama hərəkatı Birləşmiş Millətlər Təşkilatından sonra ikinci ən böyük beynəlxalq təsisatdır və əlbəttə ki, biz hamımız səsimizin dünya miqyasında eşidilməsini istəyirik. Parlament şəbəkəsi bizim yalnız irəli sürdüyümüz və dəstəyinizi qazandığımız yeganə təşəbbüs deyil. Digər vacib bir təşəbbüs Gənclər Şəbəkəsidir. Növbəti ay burada, Bakıda başqa bir önəmli tədbir. Qoşulmama hərəkatının Gənclər Samiti keçiriləcək. Bunlar qoşulmama hərəkatının institusional inkişafı üçün atılmış addımlardır və hesab edirəm ki, bu istiqamətdə praktiki addımların atılması üçün vaxt yetişib. Azərbaycanın irəli sürdüyü və üzv dövlətlər tərəfindən dəstəklənmiş digər bir təşəbbüs New Yorkda qoşulmama hərəkatının dəstək ofisinin yaradılmasıdır. Hesab edirəm ki, indi institusional inkişaf istiqamətində daha çox addımların atılması üçün düzgün vaxtdır və bu da öz növbəsində bizə beynəlxalq arenada maraqlarımızı qorumağa və əlbəttə ki, ölkələrimiz arasında həmrəyliyin gücləndirilməsinə kömək edəcək. Azərbaycan qoşulmama hərəkatının nisbətən yeni üzvüdür. Biz qoşulmama hərəkatı ailəsinə 2011-ci ildə qoşulduq və fəaliyyətimizin ilk günlərindən bəri həmrəylik, qarşılıqlı dəstək və bandlıq prinsiplərinin təşviqinə töhfəmizi verməyə çalışmışıq. Biz bandlıq prinsipləri ilə tamamilə razıyıq və bu prinsiplərin ölkələr arasında əməkdaşlıq və qarşılıqlı fəaliyyət üçün yeganə əsas kimi qəbul edirik. Ərazi bütövlüyü, suverenlik, müstəqillik, bir-birinin işlərinə müdaxilə etməmə, bu prinsiplər bütün ölkələr tərəfindən qorunub saxlanılsaydı, heç bir müharibə, münaqişə və ədalətsizlik olmazdı. Fəaliyyətimizin ilk günlərindən Azərbaycan qoşulmama hərəkatının bütün təşəbbüslərinə çox fəal cəlb olunmuşdu. Hesab edirəm ki, qoşulmama hərəkatına sədrlik etmək üçün Azərbaycanın namizədliyinin yekdil şəkildə dəstəklənməsinin də əsas səbəbi bu idi. 120 ölkənin bu möhtəşəm yekdil dəstəyi 2016-cı ildə nümayiş etdirilmiş və 2019-cu ildə Bakıda biz qoşulmama hərəkatının zirvə toplantısını təşkil edərək müvəffəqiyyətlə keçirdik və 2019-2022-ci illərə qədər sədrliyi üzərimizə götürdük.
Qoşulmama hərəkatına sədirliyimizin yenə də 120 ölkənin yekdil qərarı ilə 2023-cü ilin axırına kimi uzadılmasını ölkəmizə böyük bir hörmət və fəaliyyətimizin qiymətləndirilməsi əlaməti kimi qəbul edirik. Biz buna görə sizə çox minnətdarıq. Sizin dəstəyinizi doğrultmaq və bunun düzgün seçim olduğunu nümayiş etdirmək üçün əlimizdən gələn edəcək. Qoşulmama hərəkatında sədirliyimiz COVID-19'la üst-üstə düşdü və Azərbaycan beynəlxalq arenada bu xəstəliklə mübarizədə öz rolunu fəal oynayan ölkələrdən biri idi. Biz qoşulmama hərəkatının onlayn zirvə toplantısının keçirilməsi təşəbbüsü ilə çıxış etdik, onu 2020-ci ilin may ayında keçirdik və bu, pandemiya ilə mübarizə ilə bağlı yaxşılaşmada səylərimizin qoşulmama hərəkatına üzv dövlətlər tərəfindən səfərbər edilməsi üçün ilkin addımlardan biri idi. Bunun nəticəsində biz 2020-ci ilin dekabr ayında uğurla keçirilmiş, COVID-19'la mübarizəyə həsr edilmiş BMT Baş Assambleyasının xüsusi sessiyasının çağırılması ilə bağlı üzv dövlətlər tərəfindən dəstəklənmiş təşəbbüsü irəli sürdük. Bizim səylərimiz yalnız həmrəyliyin gücləndirilməsi və dəstəyin təmin edilməsinə yönəlməmişdi. Eyni zamanda ölkələrə dəstək, tibbi və humanitar yardımla bağlı bizim məlumat bazasından istifadə etməyə başlamış Ümumdünya Səhiyyə Təşkilatı üçün də faydalı oldu. Beləliklə, üzv dövlətlərdə yaratdığımız məlumat bazası bu pandemiya ilə və gələcəkdə baş qaldıra bilən istənilən digər xəstəliklə mübarizədə çox faydalı idi və faydalı olmağa davam edir. Biz 80-dən çox ölkəyə maliyyə və humanitar yardımı təmin etmişik. Həmçinin biz Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində iyanə etmişik və bu vəsaitin yarısı qoşulmama hərəkatının üzv dövlətlərinə birbaşa ayrılmışdı. Beləliklə, COVID-19'la mübarizəyə yanaşmamızla bağlı səylərimiz zənnimcə çox mühüm qlobal təsirə malik olmuşdu. Çünki biz peyvənd millətçiliyinə qarşı açıq şəkildə etirazını bildirən ölkələrdən biri idik. Hamımızın xatirindədir ki, pandemiyanın ilk günləri və aylarında bəzi zəngin ölkələr onlara lazım olduğundan ola bilsin 3 və ya 4 dəfə çox peyvəndləri tədarük edir və bununla da digər ölkələri peyvəndlərə çıxışdan məhrum edirdi. Biz hamımız digər ölkələrin çıxılmaz vəziyyətdə olduğu bir vaxtda zəngin ölkələrin peyvəndlərin mütləq əksəriyyətindən istifadə etdiyini şahid olduq. Buna görə də bizim peyvənd millətçiliyinə qarşı mübarizəmiz Beynəlxalq Millətlər Təşkilatı tərəfindən də dəstəklənmişdi. Hesab edirəm ki, bu da vaksinlərin ədalətli paylanılmasına mühüm təsir göstərmişdi. Başqa sözlə, Azərbaycan həmişə regional mövzular və qlobal məsələlərlə bağlı öz mövqeyini nümayiş etdirirdi və əlbəttə ki, qoşulmama hərəkatının sədri olaraq biz ədalətsizliyə, beynəlxalq hüququn pozulmasına, müxtəlif münaqişələrə qarşı sərgilənən selektiv yanaşmaya və ayrı seçkiliyə qarşı mübarizə aparmağa davam edəcəyik. Biz həmçinin qoşulmama hərəkatının üzv dövlətlərinin böyük dəstəyini də şahid olduq. Qeyd etdiyim kimi, qoşulmama hərəkatına sədirliyin verilməsi və sonra da onun uzadılması ilə bağlı yekdil qərar ölkələrin Azərbaycana olan münasibətini aydın nümayiş etdirirdi. Şahid olduğumuz digər vacib bir həmrəylik əlaməti Ermənistan tərəfindən təqribən 30 illik işğaldan sonra torpaqlarımızın azad edilməsi zamanı ölkəmizin yaşadığı ən çətin dövrə təsadüf etdi. Biz öz torpağımızda savaşırdıq, biz ədaləti bərpa edirdik, beynəlxalq hüququ bərpa edirdik.
Lakin əfsuslar olsun ki, bəzi ölkələr bizə qarşı kampaniyaya, qara yaxma, böhtan və şantaj kampaniyasına başladılar. Təəssüflər olsun ki, bu sadəcə şifahi kampaniya və ya ictimai ittihamlar deyildi. Bəzi ölkələr bizim bu haqq işimizi BMT, onun Təhlükəsizlik Şurası səviyyəsinə çıxarmağa cəhd etdi. Lakin həmin vaxt Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü olan Qoşulmama Hərəkatında təmsil olunan dostlarımız anti-Azərbaycan mahiyyətli bəyanatı blokladılar. Azərbaycana qarşı ittihamı blokladılar və bununla da ermənipərəst qlobal qüvvələrin Azərbaycana qarşı hücumuna mane oldular. Biz bu həmrəyliyə görə sizə minnətdarıq. Bir daha qeyd etmək istəyirəm ki, biz ədaləti bərpa edirdik. Azərbaycan dünyada ən böyük ədalətsizliklə üzləşmiş ölkələrdən biri idi. Ərazimizin 20%-nin Ermənistan tərəfindən işğal edilməsi etnik təmizləməklə nəticələndi. 1 milyon Azərbaycanlı qaçqın və məcburi köçkün vəziyyətinə düşdü. Bizim tarixi və dini irsimiz Erməni işğalçıları tərəfindən yer üzündən silinib. Bugün azad olunmuş ərazilərə səfər edənlər bu barbarlığın və vandalizmin şahidi ola bilərlər. Məscidlərimizin təhkiri, mədəni və dini abidələrimizin dağıdılması. Bunlar faktlardır və bunu heç kəs görməzdən gələ bilməz. Erməni pərəst qüvvələr nə qədər də bunu görməzdən gəlməyə çalışsalar da, buna müvəffəq ola bilmirlər. Çünki artıq minlərlə, bəlkə 10 minlərlə insan, o cümlədən xarici qonaqlar, siyasətçilər, parlament sədrləri və üzvləri, jurnalistlər, ekspertlər və sıravi insanlar azad edilmiş ərazilərə səfər ediblər. Biz bu münaqişəyə son qoyduq. Ədalət və beynəlxalq hüququ bərpa etdik. 2019-cu ildə Bakıda Qoşulmama Hərəkatının zirvə toplantısındakı çıxışımda qeyd etmişdim ki, biz ədaləti və beynəlxalq hüququ müdafiə edəcəyik. Biz bunları bərpa edə bilməməyin, başqalarından asılı olmağın nə olduğunu yaxşı bilirdik. Biz uzun illər, təqribən 30 il ərzində bunu gözləyirdik. Gözləyirdik ki, beynəlxalq ictimaiyyət ədalətsizliyə və işğala son qoyulmasına yardım edəcək. Bu məqsədlə ATƏK 1992-ci ildə Minsk qrupunu təsis etdi və o, bu münaqişənin həll yolunu tapmalı idi. Yəni, işğala son qoyulmalı idi. Əksinə, Minsk qrupu bu münaqişənin əbədi olmasını istəyənlərin əlində alətə çevrildi. Bugün Azərbaycanın münaqişəni həll etməsindən, işğala son qoymasından, özünün ərazi bütövlüyünü hərbi siyasi yollarla bərpa etməsindən sonra Minsk qrupuna ehtiyac yoxdur. Biz Minsk qrupuna artıq əlvida demişik. Təəssüflər olsun ki, Ermənistan və digərləri onu həyata qaytarmağa çalışır. Lakin bu mümkünsüzdür. O artıq ölüb. İşğaldan əziyyət çəkmiş ölkə kimi biz bunu açıq şəkildə bəyan edirik. Düşünürəm ki, ATƏT-in Minsk qrupu ilə bağlı hər hansı spekulyasiya nəinki qeyri-məsuldardır, eyni zamanda regionda mümkün sülhün bərqərar olması üçün dağıdıcı təsirə malikdir. 2020-ci il noyabrın 10-da 44 gün sürən vətən müharibəsi nəticəsində Ermənistan kapitulyasiya etməyə və məğlubiyyətini etiraf etməyə məcbur oldu. Daha sonra döyüş meydanında azad edilməmiş digər rayonlardan çıxmağa məcbur edildi. Bunu etməyə bizə sadəcə 44 gün kifayət etdi. Ancaq biz bunu 30 ilə yaxın gözlədik. İşğal illəri dövründə
müxtəlif beynəlxalq tədbirlərdə çıxış edərkən, mən Ermənistana qarşı sanksiyaların tədbiqinə çağırırdım. Deyirdim ki, bu problemin dinç həllinin yeganə yolu Ermənistana qarşı sanksiyaların tədbiqidir. O sanksiyalar ki, səmərəli olacaq və onların iqtisadiyyatına sarsıdıcı təsir göstərəcək. Əfsuslar olsun ki, heç bir sanksiya tədbiq edilmədi və əksinə, Ermənistan Azərbaycanla müqayisədə bəzi ermənipərəst siyasətçilərdən getdikcə daha çox dəstək alırdı. Gördüyümüz kimi, Minsk qrupunun fəaliyyətinin yeganə məqsədi münaqişəni dondurmaq və torpaqlarımızı əbədi işğal altında saxlamaqdan ibarət idi. Biz həmin siyasətə son qoyduq. Güc və siyasi müdriklik sayəsində torpaqlarımızı azad etdik. Deyə bilərəm ki, Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı vəziyyət yalnız regional deyil, qlobal məsələdir. Çünki bu, təkcə beynəlxalq hüququn təməl prinsiplərinin tam pozulması deyil, həm də BMT Təhlükəsizlik Şurasının qətnamələrinin çoxud pozulması və onlara məhəl qoyulmaması halı idi. 1993-cü ildə BMT Təhlükəsizlik Şurası 4 qətnamə qəbul etmişdir ki, orada erməni qoşunlarının bizim ərazimizdən dərhal tam və qeyd şərtsiz çıxarılması tələb edilirdi. Sual olunur ki, niyə bu qətnamələr icra edilmədi? Buna cavab verə bilən yoxdur və ya cavab vermək istəmir. Növbəti sual ondan ibarət. Niyə BMT Təhlükəsizlik Şurasının bəzi qətnamələri bir neçə gün içərisində icra olunur, bizə gəldikdə onlar 28 il ərzində kağız üzərində qalır. Əgər cəsur Azərbaycanlı hərbiçilər torpaqlarımızı azad etməsəydi, həmin qətnamələr yəqin ki, daha 28 il ərzində kağız üzərində qalacaqdı. Bu, BMT-nin və onun Təhlükəsizlik Şurası çərçivəsində islahatların aparılması məsələsini gündəmə gətirir. Çünki qətnamələr icra edilmirsə, onları qəbul etməyin nə mənası var? Biz islahatların tərəfdarıyıq və hesab edirəm ki, bu qoşulmama hərəkatının dövlət və hökumət başçıları səviyyəsində müzakirə olunmalı və BMT Təhlükəsizlik Şurasının qətnamələrinin siyasi üstünlük əsasında icra edilməsinə son qoyulmalıdır. Ümumilikdə, hər kəsə məlumdur ki, qoşulmama hərəkatı dünyada BMT-dən sonra İkinci ən böyük beynəlxalq təsisatdır. Hesab edirəm ki, biz səylərimizi səfərbər edərək potensialı və həmrəyliyi gücləndirməli, vahid mövqedən çıxış etməliyik. Bilirəm ki, bəzi üzvlər arasında müəyyən problemlər var. Düşünürəm ki, qoşulmama hərəkatı həmin problemlərin həlli yolunu tapmaq üçün platforma ola bilər. Həmçinin ölkələrimizin maraqlarının müdafiəsi üçün platforma rolunu oynaya bilər. Çünki qoşulmama hərəkatının bir çox üzvü oxşar tarix və problemlərə malikdir. Bir çox hallarda ədalətsizliklə üzləşir və öz milli maraqlarını müdafiə etməyə çalışır. Biz bunu birlikdə edə bilərik və bunu daha səmərəli edə bilərik. Biz məhz bunun tərəfdarıyıq. Beləliklə, Azərbaycanın qoşulmama hərəkatının sədri qismində irəli sürdüyü təşəbbüslər həmrəyliyi və qarşılıqlı dəstəyi möhkəmləndirməyə, təsisatımızın institusional inkişafına və bəlkə də müəyyən mərhələdə onu təşkilata çevrilməsinə yönəlib. Bilirəm ki, qoşulmama hərəkatının tarixində bununla bağlı müzakirələr olub və bəlkə də bu müzakirələri yenidən başlamağın vaxtı çatıb. Çünki bugün biz dünyada qlobal qütbləşmənin, müharibənin, münaqişənin, proqnozlaşdırıla bilinməyən vəziyyətin, ərzaq, enerji və humanitar böhranların şahidi oluruq. Hesab edirəm ki, qoşulmama hərəkatı yalnız ölkələr üçün maraqlarını müdafiə etmək və bir-birini dəstəkləmək platforması deyil, beynəlxalq arenada daha fəal rol oynamaq üçün də platform ola bilər. Azərbaycan olaraq biz bunu görmək arzusundayıq və ümid edirəm ki, bizim hörmətli qonaqlarımız, qoşulmama hərəkatına üzv ölkələrin parlamentlərinin nümayəndələri bu işə töhfə verəcək.
Və əlbəttə ki, mən də qoşulmama hərəkatına üzv ölkələrin dövlət və hökumət başçıları ilə məsləhətləşmələrimi davam etdirəcəm. Əziz dostlar, bizimlə olduğunuza görə sizə təşəkkür edirəm. Ənənəvi Azərbaycan qonaqpərvərliyini göstərmək üçün əlimizdən gələni edəcəyik. Ümid edirəm ki, bu konferans yalnız çox məhsuldar deyil, həm də ünsiyyət və sıx təmasların qurulması baxımından da yaxşı fürsət olacaq. Nəticədə isə biz həmrəylik, qarşılıqlı dəstək və təsisatlarımızın gücləndirilməsində tərəqqinin şahidi olacağıq. Çox sağ olun. Zat-aliləri, cənab prezident, İcazənizlə sessiyanı açıram. Zat-aliləri, cənab prezident, möhtərəm parlamentarilər, hörmətli qonaqlar, xanımlar və cənablar, bugün sizin hamınızı qoşulmama hərəkatı parlament şəbəkəsinin Bakı konfransında salamlamaqda məmnunluq və şərəf duyuram. Zat-aliləri, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin bugün bizimlə birlikdə olması bizim üçün şərəfdir. Bütün iştirakçılar adından zat-aliləri, Cənab Prezidentə qoşulmama hərəkatı parlament şəbəkəsinin yaradılması üçün nəcib təşəbbüsünə görə dərin minnətdarlığımızı bildirmək istərdim. Cənab Prezidentin bugün Bakı konferansına ünvanladığı ilham verici müraciət onun qoşulmama hərəkatının sədri qismində üzvlər arasında çoxşaxəli əməkdaşlıq vasitəsilə hərəkat daxilində birliyin gücləndirilməsinə möhkəm sadiqliyinin sübutudur. Hörmətli iştirakçılar, qoşulmama hərəkatının Bakıda keçirilməsi 18-ci sammitində dövlət və hökumət başçıları qoşulmama hərəkatının parlamentarilər arasında qarşılıqlı fəaliyyəti və əməkdaşlığı genişləndirməyi və dərinləşdirməyi qərar aldılar. Ötən ilin noyabrında Madriddə Azərbaycan Respublikası Prezidentinin təşəbbüsünə uyğun olaraq biz parlamentlərarası ittifaqın 143-cü assambleyası çərçivəsində qoşulmama hərəkatının parlament şəbəkəsini təsis etdik. Bugün Bakı konfransında qoşulmama hərəkatına üzv 40-dan çox ölkənin parlamentləri və 8 beynəlxalq parlament təşkilatı təmsil olunur. Biz bunu üzv dövlətlərin parlamentlərarası əməkdaşlığa verdiyi əhəmiyyətin aydın göstəricisi hesab edirik. Konferans həmçinin şəbəkənin qlobal parlament diplomatiyasında gələcək fəal iştirakına dair ümidlərimizi və inamımızı artırır. Hörmətli iştirakçılar, Bakı konferansı həqiqətən də əlamətdar hadisə olacaq. Biz tədbirin gedişatında qoşulmama hərəkatının parlament şəbəkəsinin fəaliyyət metodlarına dair nizamnamə, eləcə də şəbəkənin rəsmi loqosu və bayrağını qəbul etməyə hazırlaşırıq. Biz həmçinin qarşıdakı 3 il müddətində şəbəkənin sədrini və sədr müavinlərini seçməyə hazırlaşırıq. Bakı konferansının daha bir əlamətdar xüsusiyyəti ondan ibarətdir ki, o Azərbaycan tərəfinin təşəbbüsü ilə iyunun 30-una beynəlxalq parlamentarizm gününə təsadüf edir. Əziz dostlar, fürsətdən istifadə edərək, mən bu əlamətdar hadisə münasibətilə sizin hər birinizi təbrik edirəm. Mən həmçinin ümidvar olduğumu bildirirəm ki, qoşulmama hərəkatı parlament şəbəkəsinin konfransı öz fəaliyyəti vasitəsilə qlobal miqyasda parlamentlərarası əməkdaşlığa öz töhfəsini verəcək. Xanımlar və cənablar, biz pandemiyanın neqativ təsirləri, eləcə də post-pandemiya dövründə, qlobal miqyasda, dirçəliş istiqamətində qoşulmama hərəkatı və Azərbaycanın sədrliyinin təşəbbüslərindən xəbərdarıq. Qoşulmama hərəkatı parlamentlərinin bu təşəbbüslərə kollektiv dəstəyi Madrid bəyannaməsində öz əksini tapıb və bizim bugün qəbul etməyə razılaşdığımız Bakı bəyannaməsində bir daha təkrarlanacaq. Sonra Milli Məclisin sədri Sahibə Qafarova bildirdi ki, davam edən pandemiya, silahlı münaqişələr, iqlim dəyişikliyi və bir çox başqa çağırışları nəzərə alaraq, bugün dünyamız elə bir nəhəng transformasiya dövrünü yaşayır ki, qlobal təhlükəsizlik və inkişaf strukturu çox güclü və çox ciddi dəyişikliklərə məruz qalır. Sülh, təhlükəsizlik və dayanıqlı inkişafın qorunub saxlanılmasında qoşulmama hərəkatının təməl ideyalarının və rolunun davamlı əhəmiyyəti bir daha vurğulandı. Parlament diplomatiyasından danışan Sahibə Qafarova, hazırki beynəlxalq mürəkkəbliklər kontekstində çoxtərəflilik və beynəlxalq əməkdaşlığın indi hər zamankından daha vacib olduğu bir vaxtda bu diplomatiyanın böyük əhəmiyyət kəsb etdiyini dedi.
Qoşulmama Hərəkatı Parlamentlər Şəbəkəsinin üzv ölkələrin əhalisi arasında hərəkatın dəyərlərinin inkişafı ilə bağlı məlumatlığın artırılmasına kömək edəcəyinə, həmçinin üzv ölkələri narahat edən məsələlərlə məşğul olmağa parlamentarilərə köməkliyi göstərəcəyinə əminlik ifadə olundu. Vurğulandı ki, Azərbaycan tərəfi Qoşulmama Hərəkatı Parlament Şəbəkəsinin bütün üzv dövlətlərinin maraqlarına uyğun qurulmasını təmin etmək üçün mövcud mexanizm və resurslardan istifadə edib. Sonda Bakı bəyannaməsi və Qoşulmama Hərəkatının Parlament Şəbəkəsinin iş qaydalarına dair nizamnamə qəbul edildi. Təşkilatın rəsmi loqosu və bayrağı təsdiq olundu. Qurumun sədri və sədr müavinləri seçildi. Konferans 3 gün davam edəcək.